Aranızda bankda təcrübə toplamaq istəyən varmı yoldaşlar? Xəyali bankda işləməkdirsə, baxın belə bir fürsətlər var. Həmin bu fürsətlərdən istifadə edə bilərsiniz. Təxminən 4 dənə vakansiya sizə bildirmək istəyirəm. Ən sonunculardan, belə deyim, ən yenilərdən. Amma bu demək deyil ki, olan eləcəmi bu 4 dənədir. Sadəcə diqqət çəkənləri bunlardır deyim, bunlardan bəhs etmək istəyirəm. Baxın, bunun biri retail sahəsi üzrədir. 3 aylıqdır yoldaşlar. Ali təhsillisinizsə düşünə bilərsiniz bu işi. Ali təhsillisinizsə düşünə bilərsiniz bu variantı. Bu bir variantdır yoldaşlar. Digər bir variantı bu qeyd edeyim ki, hardadır bu? Bu Rabitə Bank olmalıdırsa, xatırlamıramsa. Bəli, Rabitə Bankdadır. Digər isə Access Bankdadır. Orada isə mikro və aqro müştərilərlə iş üzrədir. Burada da ali təhsil tələb eləyir. Yəni, başqa vacib şərti yoxdur da demək olar. Yəni, əsas şərtlərindən biri budur. Ali təhsillisinizsə, demək olar, hər kəs müraciət edə bilər. Sonra, ATP Bankda var, müştəri dəstəyi üzrə təcrübəçi işi var. Burada da Azərbaycan dili bilməyi tələb olunur. Office proqramlarında da bilməyi tələb olunur. Və burada əlavə olaraq qanunvericilik, qüvvədə olan daha doğrusu bank qanunvericiliyi və normativ hüquq haqlarını da bilməyi tələb edir sizdən. Bir də kassa xidmətləri üzrə işçiyə ehtiyac var yoldaşlar Unibankda. Ali təhsillisinizsə, Word-u, Excel-i bilirsinizsə, bu işə də müraciət etməyi düşünə bilərsiniz. Bu işlərə də müraciət metod setini çəkirsinizsə və yaxud da fərqli sahələrdə işlərlə tanış olmaq istəyirsinizsə, bir sözlə iş tapmanızda setini çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsindən mesaj yaza bilərsiniz. Siz bu videonu harada görürsünüz, orada kanala daxil olub, Toğrul Əzizoğlu kanala. Kanala daxil olduqdan sonra oradan əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.